Palmali Şirketler Qrupunun rəhbəri, Azərbaycanlı iş adamı Mübariz Məlsimov həbs edilib. Axaraz xəbər verir ki, bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Mübariz Məlsimovla birlikdə saxlanılan Palmali Şirketler Qrupunun menedjeri Nuray Nurcahan Perker isə sərbəst buraxılıb. Qeyd edək ki, iş adamı Mübariz Məlsimov bir neçə gün öncə İstanbul Baş Prokurorluğunun apardığı istintak çərçivəsində saxlanılmışdı. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamışsınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.